Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə mövsümün ən ləzzətli turşularından olan soğanlı zirinçli bir turşunun hazırlanmasını paylaşacağam. Tam da balıq mövsümüdür. İsti yeməklərin, yəni ətli isti yeməklərin mövsümüdür. İnanın ki, kebabların, balıq qızartmalarının, balıq boğlamalarının yanında ləzzətlə yeyə biləcəyiniz bir turşu olacaqdı. Mütləq hazırlamanızı tövsiyə edirəm sizə. Çox ərzaq getmir. Sadəcə zirinc, qırmızı soğan və duzdan istifadə edəcəyəm. Mən burada 1 kilo zirinc götürmüşəm, təzə zirincdir. Yəni hal-hazırda bazarda zirinc var, satışda, ala bilərsiniz. Yəni alıb qurutub saxlaya da bilərsiniz yeməklərə falan istifadəyə. Bu cür turşunu da hazırlaya bilərsiniz ə zəncirci tər təmiz, yumuşam, artdamışam, ən əsas birinci tər təmiz, yumuşam, suyu tam süzüldükdən sonra əlavə edirəm bir qaba böyük bir, yəni dərin bir qabın içərinə əlavə eləyəcəm. Qırmızı soğandakı, ağ soğandan da eləyə bilərsiniz. Qırmızı soğanla möhtəşəm olur. Tərtəmiz qabığını soyub, yaxşıca yumuşam, sularının hamısını aşsüzəndən süzmüşəm ki, turşunu hazırladığımız zaman qıcıqlıma falan olmasın. Və zirincin üzərinə duz əlavə edirəm. Ə, mən 1 kilo zilincin üzərinə 2 silə xörək qaşığı duz əlavə etdim. Turşular üçün nəzərdə tutulan duzdan istifadə etdim və Zirinciyi əlimlə yaxşı-yaxşı duzla bir yerdə suyunu çıxartdım. Belə yaxşı-yaxşı əlinizlə baxın belə zirincinin suyunu çıxartmaq lazımdır ki, ə, soğan həmin o suda, həmin o ləzzətdə, həmin o dadda daha da dadlansın. Daha sonra qırmızı soğanı baxın belə iri-iri, barmaq böyüklüyündə ölçülərlə belə bu şəkildə doğrayıram. Əgər balaca ə, xırda soğan, yəni qırmızı soğan ə, varsa, ondan lap ələ olacaq. Onu heç belə deyim də doğramağa ehtiyac da yoxdur. Amma ə, bu cür böyük soğanlardan bu şəkildə bölüb, amma barmaq qalınlığında soyub zülincin üzərinə əlavə etmək lazımdır. soğanları da doğradıqdan sonra taxta qaşıqla zərinçə soğanı ehmalca qarışdırmaq lazımdır. Yaxşı-yaxşı qarışdırırıq belə bu şəkildə. Ondan sonra bir ə belə deyim də 2 saat, 3 saat elə mətbəx stolunun üzərində də saxlayıram ki, zirinc ilə soğan öz suyunu daha da biraz çox buraxsın və soğan tamamilə zirincin rəngini alsın. Və 3 saatdan sonra görəcəksiniz ki, qabın dibində əməli başdı, su əmələ gəlibdir. Zirinc də soğan öz suyunu buraxıbdır. Qaldıqca da su suyunu buraxacaqdır. Bizə kifayət tələki. Mən ə, bu cür şüşə saxlama qablarına yığıram. Pankalarda da yığıb saxlaya bilərsiniz. Belə daha rahatdır həl verilmişdir. Bu çuşşə qabların çəhsinə yığıram belə soğanları, üzərindən də zirincə Bə eləcə soyuducuda bu şəkildə saxlayıram. Soyuducuda yeriniz yoxdusa balkonda sərin də artıq gün düşməyən yerdə də saxlaya bilərsiniz. Bu turşu yeyilir balıqla, kebablarla, toyuq qızartması ilə. Yəni bildiyiniz bütün ət yeməklərinin yanında möhtəşəm bir ləzzətli bir turşu yəni hazırlamış olacaqsınız. Hazırlasaq əgər bundan süfrəyə təqdim etdiyiniz saman soğanları təqdim edirsiniz. Yəni qaba soğanları yığırsınız. Zirincdən də əlavə edin. Mən məsəl üçün çox sevirəm zirincin ə, turşu halı ilə də sevirəm, şirin halı ilə də sevirəm. Ə, amma ə, zirinc pankada qaldığı zaman həmin o zirincdən suplara əlavə edə bilərsiniz, yeməklərə əlavə edə bilərsiniz. Amma nəzərə alın ki, duz var tərkibində. Hə, o da çox tatlı, ləzzətli olur. Yəni bunu nəzərinizdə saxlayın və ə, mütləq hazırlamağınızı tövsiyə etdiyim bir turşudu. Hazırlayın. Göz ağınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzü bərəkətli etsin. Heç kimin gözü, heç kim qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın, like etməyi unutmayın. Şərhlərinizi oxumaq hər zaman mənim üçün xoşdur. Sağ olun, salamatla qalın.